New friends, yeni dostlar. New, yeni, friends, dostlar. Danny's family has a house in a new town. Danny'nin ailesinin yeni şehirde evi var. House, ev, new town, yeni şehir. Danny's new house is great, but Danny misses his friends. Great, əla, möhtəşəm, super deməkdir. Danny'nin yeni evi möhtəşəmdir, amma Danny dostları üçün darıxır. Miss, darıxmaq. I want to go home. Mən evə getmək istəyirəm. I want to play with my old friends. Old friends, köhnə dostlar. Mən köhnə dostlarımla oynamaq istəyirəm. It's okay, Danny. Hər şey qaydasındadır, Danny. There are lots of new friends at your new school. Sənin yeni məktəbində çoxlu yeni dostlar var. Let's see your new bedroom. Bedroom, yataq otağı. Gəl sənin yeni yataq otağına baxaq. It's really big. O çox böyükdür. Dostlar, really burada çox deməkdir. Həqiqətən yox, çox mənasındadır. Really big, çox böyük. Danny is in his bedroom. Danny öz yataq otağındadır. He sees a birthday party outside in the park. O, bayırda, parkda ad günü partisi görür. Are they eating ice cream, Dad? Ata, onlar dondurma yeyir. Yes, they are dancing and singing too. Hə, onlar həmçinin oynayırlar və oxuyurlar. Let's go, say hello. Let's go, gedək. Say hello, salam vermək. Gedək, salam verək. No, I don't want to. Yox, istəmirəm. Two boys are flying a kite in the park. Parkda iki oğlan çərpələng uçurdu. The kite is up high. Çərpələng yüksəkdədir. It's flying in Danny's window. O, Danny'nin pəncərəsinə uçur. Yəni, uçub gəlir, Danny'nin pəncərəsinə içəri girir. Uh-oh, now the boys don't have the kite. İndi oğlanların çərpələngi yoxdur. They are Kyle and Kevin. Onlar Kyle'la Kevin'dir. They live next door. Onlar qonşu qapıda yaşayırlar. Ya da next door qonşuluqda da deyə bilərik. Run to the park and give the kite back. Parka qaç və çərpələngi geri ver. Thank you. What's your name? Təşəkkür edirəm. Sənin adın nədir? I'm Danny. Mən Danny'əm. Come play with us, Danny. Gəl bizlə oyna, Danny. Bye bye.